Azərbaycanımız bir tolerantlıq modeli kimi dünyada həqiqətən nümunəvi ölkələrdən biridir. Bir çox ölkələr, hətta vətən müharibəsi dövründə də bizdə mövcud olan o tolerantlıq, ə, ölkə ərazisində yaşayan müxtəlif-müxtəlif, belə deyək də, adət-ənənələri yaşayan dili və dinin nümayəndələrinin o dostluğunu, bir yerdə gözəl fəravan yaşamasını həmişə misal olaraq, ibrət olaraq, nümunə olaraq gətiriblər və ə, belə bir ə, regionlarımızdan biri də, rayonlarımızdan biri də Zaqataldı. Oranın ə, Suvagil kəndi var Zaqatalonda hmm. və orada mədəniyyətər yaxşıdır. Bəli, bəli. indiyə kimi mədəniyyətlərini qoruyub saxlayıblar, dillərini, rəqslərini. Taşın özüstə köçər musiqi ansamblları var. Bəli. Çox xeyirxah, qonaqpərvər və çox gözəl mədəni ə, tarixə malik olan bir xalqdır ki, Azərbaycan ərazisində artıq əsrlərlədir ki, yaşayırlar və Azərbaycanların bir daha tolerantlıq nümunəsi olaraq saxfurların öz mədəniyyətlərini qoruyub saxlaması, firavan həyat sürməsi və necə yaşayırlar, necə dolanırlar, zəqət aladadır bizim gözəl dilbər gülüşümüzdə. Elə əməkdaşımız Arayı barışdırıb saxfurların həyat tərzini Etnik müxtəlifliyi ilə bilindən Zaqatala rayonunda məs 30 minə yaxın Saxır xalqının nümayəndələri yaşayır. Saxurların kompakt şəkildə yaşadığı kəndlərdən biri isə Məssubaqil kəndidir ki, burada Saxurlar öz dillərini və adət-ənənələrini hələ də qoruyub saxlayırlar. Kəndin Ceyranım xalq kollektivi həm Azərbaycan, həm də Saxurlara məxsus mahnı və rəqsləri ifa edir. 1980-ci ildən fəaliyyət göstərən kollektiv müxtəlif festivalların iştirakçısı və mükafatçısı olub bizim üçün gurur verici olan Qarabağda Xaribilbil festivalında səsada iştirak etməyimiz idi. Biz çox sevindik. Çox sevindirici hal idi ki, biz orada saxurların adət-ənənələrini gedib orda nümayiş etdirdik. Ansambl repertuarına nəğmələr, lirik mahnılar, Layla və bayatlar daxildi. Kollektiv saxurlara məxsus toy adət-ənənələrini də yaşadır. İndi bizim hal-hazırda göstərdiyimiz səhnə Saxorların köhnə adət-ənələri olan xına axdı mərasimidir. Biz elə belə orada çoxlu qızlar toplaşırıq, həm gəlin olur, oğlan tərəfi gəlir, xına qoyurlar, həm oxuyuruq, həm oynayırıq. Saxur mahnı və folklor nümunələrinin ifası zamanı tam burax xüsusi yer ayrılır. Tambur ifaçısı Turac Turacov neçə ildir Ceyranı mansamblenin üzvüdür. Şehir, aman. Ben rahmetli atam bu tamburun dövrün çok güzel ifaçılarından biri olup Ben özümdeki hardasa 70. illerden bu tamburu ifa elime atamdan öğrenmişim. Sırf özüm musikileri bizim köhne bayataları musikileri bayatıları araştırıp bu uşaklara gençlere öğretiren Çalışırım ki bu köhne bizim dede babalardan bize miras kalan bu güzel aleti gelecek nesillere ötüreyim. Yeni Suvagil kəndinin 5000-ə yaxın əhalisi var. Bu kənd Köhnə Suvagildən köçüb gələnlərin hesabına yaranıb. Saxurlar Zakatalanın digər kəndlərində də yaşayırlar. Rayonda onların ümumi sayı təxminən 30000 nəfərdir.